Aleyküm selam ve rahmetullahi ve berekatuh. Sual verilir. İslam dinine göre kişi ve kadın hukuk beraberliği necedir? Yani bu nece nizamlanır? Yani var mı kişi hukuku, kadın hukuku eynidir? Yoksa bunların birbirinden üstünlüğü vardır? Sualın cevabına geldik de. Elhamdülillahi vahde. Vessalatu vesselamu ala men la nebiyye ba'de amma ba'de. Değerli insanlar, değerli Müslümanlar, kişi ve kadın hukuk beraberliği İslam dinine göre bazı yerler vardır ki hukukları beraberdir, eynidir, hiçbir üstünlük yoktur. Bazı yerler vardır ki orada kişi kadınla üstünlük teşkil edir. Değerli Müslümanlar, biz bu günleri dünyada eşitliğimiz kişi ve kadın hukuk beraberliği adı altında kadınları ahlaksızlığa ve kadınları ailede nizamı bozmağa kadar getiren bazı kanunları biz Müslüman olarak desteklemirik. Çünkü yaradan Allah'tır. Yarattığının güclü və zəif hansı tərəfləri vardır, onu Allah kimi heç vaxt, heç bir şey bilə bilməz. İnsan nə axtarırsa, öz marağı için axtarır. Kişi və qadın hüququ bərabərdir deyən bugünkü qərb ölkələri, qadınlardan tam istifadə edə bilmələri üçün bu sözü ortaya qoyublar. Bu sözü qadını çox istəməkdən qoymayıblar ortaya. Kadını sevirlər deyə, kadına hörmət əlaməti deyil bu. Dəyərli insanlar, bu kadına hörmət deyil. Kadına ən gözəl hörməti Allah vermişdir. Allah subhanahu taala da bəzi yerlər vardır ki, orada kişi və kadın fərqi yoxdur demişdir. Məsələn, etiqadda. Allah subhanahu taala etiqad olaraq Allahın varlığına, cənnət, cəhənnəm, namaz, oruc, zəkat, həc, bunlarda kişi qadın fərqi yoxdur. Hamısı bunu etməlidir, hüquqları bərabərdir. Qadın cənnətə etiqad edər, kişi etməz, kişi cənnətə gedəcək, qadın getməz, elə bir qayda yoxdur. Burada hüquqları eynidir. Cəza verilməsi, cinayət olsa, qadın, kişi eyni hüququ daşıyır. Qadın oğurluq etsə, əli kəsiləcək. Kişi də oğurluq etsə, əli kəsiləcək. Amma bu, İslamdan qabaq belə deyil idi. Qadına cəza verilirdi, kişiyə cəza verilmirdi. Kişi illaki zəngin ailənin övladı olsaydı, heç o barədə danışılmırdı. İslam hüquq gətirdi. Hətta Allahın Rəsulu sallallahu aleyhi və səlləm dedi, vallahi, əgər qızım Fatimə oğurluq etsə, əlini kəsərəm. Çünki cəza fərqi yoxdur. Bu kimdir, kimin övladıdır, qızdır, oğlandır. Fərqi yoxdur. Və bir də mənəvi məsələlər vardır ki, orada hüquq bərabərliyi vardır. Yəni, qadının qəlbinə dəymək olar, kişiyə dəymək olmaz və yaxud da ki, əksinə, elə bir şey yoxdur. Bir sözü qadına demək olar, kişiyə demək olmaz, o da yoxdur. Yəni, əgər o səhvdirsə, səhvi ona deyilər. Hansı ədəblə deyilərsə, eyni şeydir. Kişi və qadında bu dəyişməz. Oğlan və qızda bu dəyişmir. Bu cür məsələlərdə hüquq bərabərliyi vardır. Amma bəzi məsələlər vardır ki, orada hüquq bərabər deyil. Hüquq bərabərin olmaması o bir tam ədalətdir. Məsələn, qadından Vəliyül Əmr, yəni, idarə etmə, böyük çapda kişiləri idarə etmə, yəni dövlət idarə etməsi, vəzifə, baxır hansı, yəni kişiləri idarə etmə qadına icazə verilmir. Yəni, qadın bir müharibədə başçı ola bilməz. Ona görə də qadın dövlət başçısı ola bilməz. Çünki dövlət başçısı eyni zamanda müharibədəki baş komandan olur. Bütün İslam tarixi boyu bu belə olmuşdur. Dövlət başçısı həm də baş komandan olmuşdur. Birinci qərarı o vermişdir.
ibadətdə məsələn hüquq kişi qadın bərabərliyi bəzi məsələlərdə ibadətdə yoxdur. Məsələn qadın adəti halda olanda Allah Subhanahu taala ondan namazı tələb etmir. Orucdursa onun yeməsini əmr edir. Kişidə bu hüququ yoxdur. Yəni bax görürsən mi? Bəzən qadına üstünlük verir. Qadına mərhəmət göstərir, bəzən kişiyə deyir ki, sən bu məsələdə bunun sənə adiyyatı yoxdur. Bu qadına aiddir. Niyə? Niyə? Çünki Allah Subhanahu taala Ali İmran surəsi 36-cı ayədə buyurmuşdur ki: "Leysa zekaru kal-unsa." Kişi qadın kimi deyildir. Kişi və qadın eyni deyillər. Bunu Allah Subhanahu taala buyurmuşdur. Kişi və qadın eyni deyil. Eyni deyil nə mənanı verir? Həm cinsiyyət fərqi var, həm də iradə, güc, zəiflik bunlarda fərq vardır. Kişi bədəni müqavimətli, kişi zəkası, anında qərar qəbul etmə üstünlüyü qadına nisbətən vardır. Bu belədir. Qadında kövrəklik olur, kişidə iradə möhkəmliyi olur. Yəni bu göstərir ki, təbii olaraq bunların fərqi vardır. Hələ bunu nəzərə alaraq Allah Subhanahu taala 124 min rəsul göndərib, elçi xalqı dəvət etsin. Onun içində bir qadın göndərməyib. Niyə? Çünki mübarizə, döyüş, hünər gəlmək bu kişiyə məxsusdur, qadına aid deyil. Hətta buna görə Allah Subhanahu taala hərbə qadınları göndərməməyi əmr etmişdir. Döyüşə qadın göndərməyi qadağan etmişdir. Allahın Rəsulu sallallahu aleyhi və səlləmlə qadınlar soruşur ki, ya Rəsulullah, biz niyə cihada getmirik? Biz də istəyirik ki, Allah üçün mübarizə aparaq. Allahın Rəsulu sallallahu aleyhi və səlləm deyir ki, sizin cihadınız var, o qan tökülməyən cihaddır. Umrə, həcc, ziyarəti. Yəni həccə gedin. Sizin mübarizəniz oradadır. Gedin özünüz özünüzlə, nəfsinizlə, xarakterinizlə mübarizə aparın. Özünüzü islah edin. Amma döyüş isə kişiyə görədir. Bəli, döyüş kişiyə görədir. Baxın burada fərq qoydu Allah Subhanahu taala. Kişiyə döyüşə göndərdi kişini. Qadına dedi evində otur. Çox mübarizə aparmaq istəsən həccə gedə bilərsən. Daha döyüş sənlik deyil. Niyə? Zəifdir, iradəsi çatmaz və ölkəni, dövləti çökdürər öz zəifliyinə görə. Deməli, bu cür fərqləri vardır kişi və qadının. Və digər bir ayədə isə Ən-Nisa surəsində Allah Subhanahu taala Ər-ricali qavvamuna alən-nisa. Kişi qadın üzərində söz sahibidir demişdir. Kişi qadın üzərində söz sahibidir. Bu nə deməkdir? İdarə ediləcək ünvanlarda idarə etmə kişidədir. Yəni bir ailənin böyüyü kişidir. Böyüyü nə deməkdir? Son qərarı qəbul edən adam. Daha bir evdə xörək nə bişirilməlidir, evin dizaynı necə olmalıdır, uşaq nə geyinməlidir, bunu kişi təyin etmir. Evin işinə qadın baxır. Çünki Allahın Rəsulu sallallahu aleyhi və səlləm demişdir ki, qadın evindən hesab verəcək. Evinin içinin hesabını qadın verəcək. Qadının özünün hesabını isə kişi verir. Yəni qadının hara getməsi, necə tərbiyələnməsi, harada işləməsi, bax bu kişinin idarəsi ilə olmalıdır. Kişinin izni olmadan qadın bunu etmir. Çünki ümumi idarə etmək kişidədir. Çünki Allah Subhanahu taala o zehni, o şuuru kişiyə vermişdir. Ümumi qərar qəbul etmə idarəsini. Və ona görə də Allah Subhanahu taala Əş-Şəms surəsində buyurur ki: "وَنَفْسٍ وَمَا سَوَّاهَا فَأَلْهَمَهَا فُجُورَهَا وَتَقْوَاهَا." Allah insana sima verdi, insanı yarattı. Və ona nə takvadandır, yəni daha yaxşı əməldir, hansı əməllər pisdir, onu ona ilham etmişdir.
Deməli, hansı işler insanlığı körlüyür, hansı işler insanlığı ucaldır, Allah subhanahu teala onu insana öğretmiştir. Bax, Allah'ın da öğretmesi budur. Bizə deyir ki, kadın rəhbər olsa, pozub dağıdacaq, məhv edəcək. Kadını rəhbər olarak ölkə başına, kişilerin üzerinde idare etmeye koymayın. Bu icazəlik değildir. Bu hukuk beraberliği değildir. Olmaz. Çünkü yaradan Allah'dır, neyin necə olduğunu bilir. O bilir ki, kadın orada olsa, zayıflik gösterecek. Biri gözyaşı tökecek, onunla razılaşacak, ölkəni çöktürecek. İdarəni çöktürecek. Ailəni çöktürecek. Çünkü zayıfdır, inanır. Ama kişiye bu söz değilse, kişi karar kabul edecek, kişi onun hile olduğunu görecek ve buna gitmeyecek, göz yaşına bakmayacak, gülmeye de bakmayacak, karar kabul edecek. Alemlerin Rabbi deyir ki, kişi kadın kimi değil. Leysa zekaru kel unsa. Ali İmran suresi 36. ayet. Kişi kadın kimi değil. Ve Nisa suresi 34'te ise deyir, kişi kadın üzerinde söz sahibidir. Demeli, yaradan Allah belə olsa bəşəriyyət doğru idare olunacaq deyə bizə əmr etmişdir. Və bu əsli ədalətdir. Ola bilər kimsə bir kadın desin ki, bəs hana ədalət, niyə kadın idare edə bilmir? Sən bilginən ki, ədalət hər şəxsə hər şeyi eyni vermək deyil. Bu ədalət deyil. Hər şəxsə eyni şey olduğu kimi verilsə, o zaman əgər bir az yaşlı uşağa, bir az yaşlı uşaq ilə yaşlı birisinə eyni çəkidə yemək verilsə, o zaman böyük adama gənc, güclü, həcmi, çəkisi çox olan birinə uşağın yeməyi verilibsə eyni yemək, o zaman böyüyə ədalətsizlik olmuşdur. Uşağa isə həddindən artıq çox yemək verilmişdir deməkdir. Deməli, eyni şey eyni insanlara verilmir. Ədalət ona deyirlər ki, hər kəsə lazım olanca verilsin. Lazım olanca verilsin. Gözəl bir bənzətmə vardır. Deyir, dövlət gərək insan orqanizması kimi idarə olunsun. İnsan orqanizması kimi. Necə mədə, mədədə gedən proses, yemək yeyiləndən sonra mədə necə, hansı orqana, hansı vitamin lazımdır, hansı hüceyrəyə, hansı qida lazımdır, necə o mədədə həll olursa, əgər mədə düz işləyirsə, bütün orqanizma düzgün inkişaf eləyir. Göz yaxşı görür, qulaq yaxşı eşidir, dişlər qaydasında, ürək, böyrək və bütün orqanizma qaydasında işləyir. Amma mədə həmən sistemi düz idarə etməsə, hansı vitamin, hansı orqanizma lazımdır, onu ona verməsə, az versə, belə götürək, az versə, həmən orqanizma get-gedə sıradan çıxır, məsələn, göz görməyə başlamır. Niyə? Ona lazım olan vitamin çatışmamazlığı vardır. Və yaxud da ki, beyin yaxşı işləmir. Niyə? Çünki ona lazım olan ye qəbul əldə olunmur. Ona görə yavaş-yavaş beyin zəifləməsi, yaddaş itməsi baş verir insanda. Deməli, düzgün idarə etmə hər şeyə öz lazım olduğu qədər bir şeyi verməkdir. Balaca uşağa silah alıb versən, o uşağı sevmək deyil, o uşağı məhv etməkdir. Vurub birini öldürəcək. Onu sevmək ona lazım olanı verməkdir. Lazım olanı, lazım olan qidanı, lazım olan qədər verməkdir. Hər şəxsə hər şey verilmir. Və ona görə də demokratiya, ədalət sözləri nisbidir. Demokratiya hər şəxsə hər şey verilməz. Hər şəxsə hər şey veriləndə bu deyəcək mən müstəqil olmalıyam, bu deyəcək mənə bu qədər maaş ver, bu deyəcək məsələn üçün nazir bu qədər maaş alır, niyə məsələn üçün abadlaşdırma idarəsində işləyənlər o qədər maaş almır, hamısına eyni verilməlidir, bu ədalətsizlikdir. Bu ədalətsizlikdir. Bir insan gedir, əlində silah vətənini qoruyur, ona verilən məvaciblə,
evində oturub, sadə və çox da elm işlətməyib, çox da bir yerlər oxumayıb da, sadəcə olaraq primitiv, yəni əlinin əməyi ilə bir şey əldə edən eyni pulu alacaqlarsa, bu ədalətsizlikdir. Bu hüquq bərabərliyi deyildir. Hüquq bərabərliyi olur hər kəsə lazım olanının verilməsində. Və ona görə də qadına lazım olanı bura qədərdir. Qadın ailədə övladın tərbiyəsi ilə, övladın qidalanması ilə və həyat yoldaşının namusunu qorumaq ilə və onun geyiminin və onun yeməyinin təmin olunması ilə yüklənmiş bir məxluqdur. Və qadın kişilər tərəfindən qorunmalı, namusu, ehtiyacları idarə olunmalı, onların ehtiyacının verilməsi. Bax, bu da kişinin üzərinə qoyulmuş yükdür. Onun yeməyini verməlisən, geyimini almalısan. Əgər təcavüz olarsa vətəninə, elinə, obana, namusunu qorumaq için ölümünə qədər gedirsən, bütün bu yüklər kişiyə verilmişdir. Qadına da bir bəzi işlər verilmişdir ki, bəzilərini bayaq saydıq. Deməli, bu eyni olsaydı, tam bir ədalətsizlik idi. Döyüş gedir, kişi evdə oturub qadına deyir, get sən döyüş. Və yaxud da ki, ailəni dolandırmaq lazımdır, kişi deyir ki, mən yorulmuşam, get sən işlə gətir. Bu ədalət deyil. Ədalət budur ki, son nəfəsinə qədər kişi ailəsini idarə edir, ailəsinin təminatını verir. İslamda hüquq bərabərliyi budur. Bax, bu Avropada itmişdir. İndi bəziləri ola bilsin bunu bəyənməsin. Bunu bəyənməyənlər çılğınlardır. Bunu belə bəyənməyənlər qadından sui-istifadə etmək istəyənlərdir. Yəni haçan qadını istəsə əlini atıb götürə biləcəyi yerdə olsun. Bax, bunu istəyənlərdir. Deyir ki, qadın kişi hüquq bərabərliyi olmalıdır. Qadın hüquqları kişi hüquqları ilə tam eyni bərabər olacaqsa, bax bu gün yəni bir insan o zaman namusdan danışmamalıdır. Namus qeyrətdən danışmamalıdır. Çünki qadın və kişi hüquqları bərabər olan ölkələrdə görünür onların namus qeyrəti hansı dərəcədədir. Kim əgər qızının və gəlininin və anasının və bacısının bu şəkildə, yəni Avropadakıların kimi döyəlməsini arzulayırsa, o zaman o qabağına qoyub bunu düşünsün. Görsün ki, sən nəyi düşünürsən. Sən öz xalqının namusunu gör, hüquq bərabərliyi ilə hansı günə qalacağını düşünürsən. Deyək ki, yəni ola bilər kimisi düşünsün ki, nə oldu ki, niyə hökmən qadın belə olmalıdır? Qadın belə olmur. Qadının içində o duyğu yoxdur. Əstəğfirullah, əxlaqsızlıq duyğusu. Şeytan var, şeytan. Şeytan aldadır. Və şeytan da birinci qadını aldadır. Necə ki, Adəm əleyhisselamı yox da birinci Həvvanı aldatdı. Həvva bizim anamızdı. O yolunu azmamışdı. Amma aldandı. Yəni qadınları da şeytan hüquq bərabərliyi verməklə sonra onu aldadır. Namusunu, şərəfini onun əlindən alır. Məgər qadının başının açılması, qadının sinəsinin görünməsi onun hüquq bərabərliyidirsə, batsın belə bərabərlik, yox olsun belə kişi, yox olsun belə qadın. Əgər belə hüquq bərabərliyi olub, namussuz, qeyrətsiz bir cəmiyyət olacaqsa, Allah bizi və bütün müsəlmanları belə bərabərlikdən qorusun, dəyərli insanlar. Gəlin bu vaxtı öz nəfsimizi deyil də, öz nəfsimizi deyil, öz övladlarımızı, namusumuzu, qeyrətimizi belə düşünək. Görək biz razıyıq mı bu cür bərabərliyə? Bərabərlik də olacaqsa, hökmən bu iş olacaq. Çünki bərabərlik sözü şeytanın hiləsidir. Necə ki, demokratiya adının altında ölkələr bu günləri qanla dolmuşdur. Hələ özü də indi bu dəqiqə əvvəl İslam ölkələrində idi. İndi inşallah öz müsibətləri öz başlarında sınır. İndi özləri qan içində üzürlər. Hanı hüquq bərabərliyi? Hanı sənin demokratiyan? Bax, budur sənin demokratiyan. Demokratiya dediyim bax budur. Güclü zor göstərib kiminsə əlindən vətənini, pulunu, hər nəyini almasıdır. Yəni İslam o deyil, əlhəmdülillah. Əsli demokratiya dediyin şey elə İslamda göstərilən qaydadır. O da nədir?
hər kəsə lazım olanının verilməsidir. Kişiyə də, qadına da. وَالْعِلْمُ عِنْدَ اللّٰهِ تَعَالَ وَآخِرُ دَعْوَانَا اَنِ الْحَمْدُ لِلَّهِ رَبِّ الْعَالَمِينَ وَالسَّلَامُ عَلَيْكُمْ وَرَحْمَةُ اللّٰهِ وَبَرَكَاتُهُ